Salam. Ötən il əhalinin bank kreditlərinin statistikasını açıqlayan Mərkəzi Bank 3,5 milyon insanın banklara borclu olduğunu bildirmişdi. Bu sayı təxminən 10 milyon olan əhalinin 3-də 1-i deməkdir. Yəni, Azərbaycanda hər 3 nəfərdən birinin banka kredit borcu var. Ekspertlər deyir ki, bunun əsas səbəbi əhalinin aylıq gəlirlərinin az olmasındadır. Dünyada ən yüksək faizlə kredit verən banklar arasında Azərbaycan banklarının da adı çəkilir. Belə ki, inkişaf etmiş ölkələrdə kreditlər illik 5-10 faizlə verildiyi halda Azərbaycanda bu göstərici hətta 36 faizə çatır. Devalvasiyadan sonra borcunun 1-5 artdığına görə özünü asan dolub, üstünə benzin töküb yandıranlar. Gecə ilə devalvasiyanı edib səhər xəbəri yayılanda iflic etdikləri vətəndaşların da sayı onlarladır. Azərbaycan bəlkə də yeganə ölkədir ki, vətəndaşları aylıq gəlirlərinin hamısını bank borcuna verir, ayı başa vurmaq üçün isə dost-tanışdan borca pul istəyir. Siz isə tələb edin. 1. Zəng edib sizi həbslə hədələyirlər. Edə bilməzlər. Çünki əgər sizin özünüzü və himayənizdə olan şəxslərin yaşayış minimumunu təmin edən məbləğdən artıq rəsmi gəliriniz yoxdursa, heç bir qanun sizi həbsə ata bilməz. Bəzən heç gəliri olmayan adamı belə həbsə atdıracaqlarını deyirlər. Bu absurddur. 2. Borclunun aylıq gəlirinin, yəni maaşının, pensiyasının maksimum 50% məhkəmə qərarı ilə tutula bilər. Bu zaman borclunun və himayəsində olan şəxslərin yaşayış minimumu toxunulmazdır. Bu rəqəm böyüklər üçün 146 manat, uşaqlar üçün isə 117 manatdır. Gəlirinin yalnız sözü gedən yaşayış minimumundan artıq hissəsi sizdən tutula bilər. Bütün gəlirinizi banka verib, evdə ac otura bilməzsiniz təbii ki. 3. Əgər bank borcu maaş və ya pensiya kartından silirsə, kart hesabının bağlanması haqda banka ərizə verə bilərsiniz. Sonra isə iş yerinə və ya Dövlət Sosial Müdafiə Fonduna müraciət edə bilərsiniz ki, maaşı və ya pensiyanı sizə başqa yolla ödəsinlər. Bu halda bank kart hesabını bağlamağa borcludur. İşə götürən və ya Dövlət Sosial Müdafiə Fondu isə sizə pulunuzu başqa yolla ödəməyə borcludur. Çünki heç kəsi zorla hər hansı bankın müştərisi etmək olmaz. 4. Sizi evinizi əlinizdən almaqla və ya əşyalarınızı müsadirə etməklə hədələyirlər. Əvvəla, bu girov müqavilədə öz əksini tapmalıdır. Üstəlik, girov qoyulmuş əşya müqavilədə dəqiq təsvir edilməlidir. Yəni, məsələn, ümumi şəkildə ev əşyaları yazıla bilməz, konkret yazılmalıdır. Girov kimi daşınmaz əşya qoyulubsa, müqavilə notariat qaydasında təsdiq edilməli və daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatda alınmalıdır. Bu şərtlərə riayət edilməyibsə, girov mövcud deyil. Qanuna əsasən, kredit üzrə faizlər ildə bir dəfə tutulmalıdır. Lakin bizim banklar ayda bir dəfə tutur və bununla da təbii ki, borc şişir. Bankda məhkəmədən əvvəl, məhkəmə prosesi əsnasında da indiyədək etdiyiniz ödənişlərin yenidən hesablanmasını tələb edə bilərsiniz. Bu halda əsas borcunuz mütləq azalacaq. Banklardan kredit üzrə faiz dərəcəsinin azaldılmasını tələb edə bilərsiniz. Bu zaman Prezidentin 22 dekabr 2014-cü il tarixli fərmanının 11-ci bəndinə istinad edə bilərsiniz. Orada Prezident Mərkəzi Banka tapşırıb ki, faiz dərəcələrinin aşağı salınmasını təmin etsin. Bank bunu etməsə, Mərkəzi Banka müraciət edin ki, niyə Prezidentin göstərişini, icrasını təmin etmirlər. Bilirəm, indi deyəcəksiniz ki, ölkədə qanuna baxan yoxdur, məhkəmələr də bankın tərəfindədir. Amma gəlin günahı biraz da özümüzdə axtaraq. Haqlı olduğumuz halda qanunları bilmədikcə, tələb etmədikcə banklar bizi soğan kimi soyacaq. Əgər bu video sizlərə kömək oldusa, elə isə videonun altında olan bəyən düyməsini klikləyin.